Deməli, Azərbaycanda qəzalı vəziyyətdə olan tikililər var. Eyni zamanda qəzalı vəziyyətdə olan eyvan, bir tikili qəzalıdırsa, onun bir eyvanı varsa, deməli, eyvan da təhlükə mənbəyidir. Və yaxud da tikili nisbətən normal görünür, eyvan özü qəzalı vəziyyətə düşüb, bilmirəm. Səbəblər müxtəlif ola bilər. Amma eyvanlardan, binaların fasadlarından qopub düşən daş parçaları insanlara təhlükə yaradır. Bizim Aqil də bu problemi daha əvvəllərdə işıqlandırmışdı. Bir daha bu məsələyə qayıtdı. Çünki bədbəxt hadisə baş verib və o hadisə nəticəsində bir gəncimiz xəsarət alıb. Bu problem nə vaxt həllini tapacaq? Daha ətraflı süjetdə. Paytaxtda köhnə binalar çoxdur və bu binaların əksəriyyətində təhlükəli vəziyyət yaranır. Belə ki, geridə olan bina 111-liyin binasıdır. Bir neçə gün öncə binanın eyvandan qopan daş parçası şəhər sakininə ağır xəsarət yetirdi. Nəsimi rayonu Azadlıq prospekti 32 ünvanında yerləşən binadan beton parçası qoparaq şəhər sakini Əminə Nəzərlinin başına düşüb. Həmin binanın sakini deyir ki, vəziyyət o qədər təhlükəlidir ki, binanın eyvanına çıxmağa belə qorxurlar. Qızın başına düşüb yuxarıdan balkondan sökülmüş beton qırıqları, hal-hazırda aldığım məlumata görə xəstəxanadadır, 7 dənə kişi qoyulub. Heç kim bu dəqiqə baxsaz, yəni kənardan ümumiyyətlə eyvana çıxan yoxdur. Yəni müşahidə eləsəz eyvana çıxan yoxdur, heç kim eyvana çıxmır. Ekspert Ramin Osmanlı tarixi binaları qorumağın vacib olduğunu bildirir. Amma bina istismar dövrünü bitiribsə, mütləq sökülməlidir. Hər hansı bir zəlzələ filan baş verərsə, bu çox ciddi fəsadlara gətirib çıxara bilər. Bu baxımdan mən düşünürəm ki, təbii ki, Bakı Şəhər İcra Hakimiyyətinin Kommunal Təsərrüfat Departamentinin balansında olduğuna görə həmin binalar, bu qurum bu istiqamətdə müəyyən işlər görməlidir. Ən azından bu problemə ciddi yanaşmalı. Nəsimi rayonu İcra Hakimiyyəti Mənzil Kommunal Təsərrüfat Birliyindən bildirildi ki, məsələdən xəbərdardırlar və həlli istiqamətində işlər görüləcək. Bu tipli, yəni konstruktiv elementləri qəzalı olan və yaxud yararsızlaşmış binalar var. Həmin binalar baş şəhər üzrə qeydiyyatdan keçilibdir. Azadlıq prospekti 32 sayılı ünvanında göstərilən bina tarixi abidə sayıldığı üçün, dövlət elinin tarixi abidə sayıldığı üçün həmin binanın konstruktiv elementlərinin eləmizdə yarası olan hissələri təmirə olunması məqsədi yoğun sayılır. Bəs belə hallarda zərər çəkənə dəymiş ziyan necə qarşılanır? Köhnə sovet dövründən qalmış yaşayış fonları, hansı ki bunlar Baş Şəhər İcra Hakimiyyətinin Mənzil Kommunal Təsərrüfat Departamentinin balansındadır və həmin qurum da bu binalarla bağlı baş verən hadisələrə cavabdehdir. Xanımla bağlıdır. Ümumiyyətlə ona dəyən ziyan, zərər, mənəvi ziyan, maddi ziyan necə? Qarşılanacaq yoxsa yox? Mən bu biraz mənim üçün çətin sualdır. Onu dəqiq mən neçə deyə bilmərəm. Yəqin ki, bu ona biraz çətin sualdır. Yəni onu kim qarşılamaq? Yəni o çətin sualdır. Vəziyyət isə heç şülməli deyil. Gülməli olan nə isə varsa, o da binanın yaratdığı təhlükəyə ciddi yanaşılmamasıdır. Ümid edirik ki, məsələyə tezliklə daha böyük faciələr yaşanmamış əncam çəkiləcək. Problem ciddidir. Problem ciddidir. Bu tək bir-iki fərdin, bir-iki texniki işçinin həll eləyə biləcəyi məsələ deyil. Bu daha qlobal məsələdir. O baxımdan ki, müvafiq qurumlar dövlət proqramı çərçivəsində bu məsələyə əncam çəkməlidirlər qəzalı binaların. Əslində, bu yaxınlarda dövlət proqramı yəni imzalanıb, fəaliyyətinə başlanılacaq artıq qəzalı binaların ən sürətli şəkildə, ən tez bir şəkildə nəzarətə götürülməsi, təmiri bərpası, əgər təmiri bərpası mümkün deyilsə, ondan başqa cür yəni davranacaqlar, ya söküləcək, ya bilməm nə olacaq. Hər halda insanları bu təhlükədən qorumaq lazımdır. Çox ciddi məsələdir, bunu nəzərə alaq.